İlk olarak Zəmi Tomsa bildirirdim, ayın 8-i düşərgəyə qoşuldu və məşqlərə başladı. Bu iki gündə necə gedir məşqlər Lebon için? For the moment good. Oh, I just make individual training for the moment, so I cannot say too much about this, but I start to feel good and I joined the team today, so I'm happy. İlk öncə onu deyim ki, individual məşqlərlə davam edirəm təlim məşq toplanışını. Ümumi məşqlərdən deyəcəyim çox bir şey yoxdur. Sevinirəm ki, yenidən komanda ilə bir yerdəyim və məşqləri edirəm. Fiziki durumu ilə bağlı vəziyyət nə yerdədir? Yəni özün tam hazır hiss edirmi? Do you feel ready for the championship or not? Oh, I cannot say I'm fully ready because I joined the team, like you said, like two days ago, and I didn't make training with the team, full training, so I'm not ready now, but I will be ready for the championship for sure. Bir axı vurguladığım kimi, cəmi 2 gündür komanda ilə individual məşqlərə başlamışam. Deyə bilmərəm ki, tam olaraq hazıram çempionata, amma təlim məşq toplanışının sonunda ümid edirəm ki, hazır oldum. Və son sual, çox ləngitməyək Lebonu. Lebon meydançada belə deyək, öz çıxışı ilə, öz oyunu ilə Azərkeşlərin rəğbətini qazanmış bir futbolçumuzdur. Azərkeşlərə sözü nədir? I would like to say thank you, thank you for the support. I know they are not fully happy with us, with the team, but we will try hard, we will try to make a better second part of the season and try to make them happy, you know. Təşəkkür eləmək istəyirəm ki, hər zaman dəstəkləyirlər. Bilirəm, onlar da yəni nəticələrdən heç də razı deyirlər. Biz də çalışacağıq ki, əlimizdən gələn eləyək ki, çempionatın ikinci yarı hissəsini daha yaxşı keçirək. Təşəkkürlər və uğurlar.